İqtisadiyyat Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Sahibkarlar Təşkilatları Milli Konfederasiyası və Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyası birgə işə götürənlər üçün bildiriş yayıb. Bildirişdə qeyd edilib ki, hər bir işə götürən sosial həmrəylik və sosial məsuliyyət prinsiplərini yüksək tutaraq, xüsusilə hazırki şəraitdə məşğulluq məsələlərinə həssaslıqla yanaşmalı, işçilərin əmək hüquqlarına etnasız münasibətə, onların işdən çıxarılması ixtisarı hallarına yol verməməlidir. Bu və digər məsələlər koronavirus epidemiyasının təsiri ilə yaranıb biləcək məşğulluq və sosial problemlərin həlli üçün yaradılmış işçi qrupun ilk iclasında elan olunub. İclasda pandemiyanın və bundan irəli gələn nəticələrin məşğulluq məsələlərinə mənfi təsirinin azaldılması ilə bağlı ə, tədbirlər planının layihəsi müzakirə olundu. Eyni zamanda işə götürənlər tərəfindən indiki şəraitdə işçilərin sayının əsassız azaldılmasının qarşısını alınmasının vacibliyi ə, vurğulandı qeyd olunub ki, yaramış vəziyyətin mənfi təsirindən azad olunması ilə bağlı tədbirlərin maliyyələşdirilməsi üçün prezident İlham Əliyev 1 milyard manat ayırıb. Həbələ müvafiq fərmanla koronavirusla mübarizəyə dəstək fondu yaradılıb. Sərancamla pandemiyanın biznes mühitinə fəsaddarının azadılması, zərər çəkməsi ehtimal olunan sahibkarlıq subyektlərinə dövlət tərəfindən dəstəyin göstərilməsi, muzlu işçilərin sosial müdafiəsi, məşğulluq xadimlərinin gücləndirilməsi nəzərdə tutulub. Azərbaycanda əhalinin infeksiyadan qorunmasına, həbələ dünya iqtisadiyyatına ciddi zərbə vuran bu pandemiyanın milli iqtisadiyyata neqativ təsirlərinin azadılması na yönələn kompleks tədbirlər həyata keçirilir. Əsas prioritetlərdən biri pandemiyanın milli iqtisadiyyata ehtimal olunan mənfi təsirindən ölkədə yaranıb biləcək məşğulluq problemlərinin və sosial problemlərin həllidir. Nailəyseva CBC